Qacarlar nəslindən olan böyük Azərbaycan sərkərdəsi, dövlət xadimi, Gəncə xanlığının sonuncu hökmdarı 1786-cı ildə Gəncəni idarə edən Cavad xan 1804-cü ilin yanvarın 3-dən 4-ünə keçən gecə general Pavel Sisyanovun başçılığı ilə uzun müddət şəhəri mühasirədə saxlayan Rus işğalcı qoşunları ilə qeyri-bərabər döyüşdə oğullarla birlikdə qəhrəmancasına həlak olmuşdur. ilin 22 noyabrında Ruslar Tiflisdən Gəncə istiqamətində hərəkət edildi. Cavad xanın kömək üçün qoşunu xanlıqlara müraciəti isə cavabsız qalırdı. Onu daha çox hiddətləndirən Qacar şahı Fətəli şahın qorxaqlığı idi. Əgər Fətəli şah ona kömək göstərsəydi, xan Rusların cənuba gedən yolunu həmişəlik kəsərdi. Gəncənin itirməsinin Azərbaycan, eləcə də Qacarlar üçün nə kimi nəticələr verəcəyini Fətəli şah dərk etmirdi. Sisyanov da boş dayanmırdı. Əzimkar xanı yenə bilməyəcəyini görüb imperatora məktub hazırlayır. Ondan hərbi kömək istəyir. Nəticədə yardım gəlib çatdı. Dağıstan ayaları Tiflisə çatıb onun sərəncamına verildi. Bir neçə gündən sonra Gəncəyə çatıb onu mühasirəyə aldı. Qala fasiləsiz olaraq top atəşinə tutuldu. Memarlıq abidələri, evlər, saraylar dağıdıldı. Rus qoşunları içərisində olan şəhərlərdən biri Yazırdı.